Müəyyən deyək ki, böyük dövlətlər var ki, regionda Azərbaycanın əli ilə təkin Rusiyanın geniş hərbi əməliyyatlara cəlb olmasında maraqlıdırlar. İkinci cəhb açısı Ukraynadan sonra Rusiya zərbə vurmaq üçün. Təbii ki, Rusiyanın zəifləməsi bizim maraqlarımıza cavab verir, amma bölgənin hərbi əməliyyatlar meydanına çevrilməsi və bizim də orada iştirakımız Azərbaycan üçün ola bilər ki, müharibə ilə bir prosesdir ki, orada hansı istiqamətə gedəcəyin hadisələrin əvvəlcədən proqnozlaşdırmaq çox çətin olur. Ona görə də o mənada geniş hərbi əməliyyatların başlanması, oraya Rusiyanın, İranın müdaxiləməsi hansısa formada bizim maraqlarımıza cavab vermir. Amma bizim maraqlarımıza cavab verən odur ki, münasibətlər Rusiya ilə də digər dövlətlərlə normal şəkildə davam eləsin, Azərbaycan öz mövqeyini əsaslı şəkildə ortaya qoya bilsin, müəyyən bir məqamda hər tərəfin, yəni kimlərsə mani ola biləcək, onların da hərəkətlərini, təşəbbüslərini neytrallaşdırmaq şərti ilə biz, hədəfimiz bizim Xankəndidir. Hədəfimiz sərhədlərimizin tam şəkildə delimitasiya, demarkasiya olunması, bərpa olunmasıdır. O istiqamətdə biz artıq geniş sıçrayışlara yol vermədən, böyük hərbi əməliyyatların başlanmasına imkan vermədən, lokal, yeri gəldikdən lokal hərbi əməliyyatlarla öz hədəfimizə çataq. Ona görə, yəni o mənada, mən isə verirəm ki, proseslərin o şəkildə getməyi bizim maraqlarımıza cavab verir.